Salam, xoş gördük sizi, hörmətli tamaşaçılar. Bugünkü verişimizdə Albaniya dövlətində Mehranilər sülaləsinin hakimiyyətə gəlməsindən, bu sülalənin, eləcə də bütövlükdə Azərbaycanın görkəmli dövlət xadimi olan Cavanşirin daxili və xarici siyasətindən və Cavanşirdən sonrakı dövrdə Albaniya dövlətində baş verən siyasi hadisələrdən bəhs edəcəyik. Verişimizin qonağı tarix üzrə fəlsəfə doktoru Ellada xanım Bəkirovadır. Ellada xanım, verişimizə xoş gəlmişsiniz. Mən artıq qeyd elədim, biz Mehranilər sülaləsindən bəhs edəcəyik, amma mən istərdim ki, bu Mehranilər sülaləsinə qədər Albaniyada hansı sülalələr ümumiyyətlə hökmranlıq edibdir? Bunlar hansı iz qoyub bizim tariximizdə? Bu məsələyə bir aydınlıq gətirəsiniz. Albaniya tarixi xalqımızın dövlətçilik tarixinin çox mühim bir hissəsini təşkil edir və Albanlar təxminən 1000 illik ərzində demək olar ki, bu ərazilərə sahib olmuş, dövlətlərini formalaşdırmış və dövlətçiliklərini qoruya bilmişdilər. Öz mövcudluğu dövründə Albaniyanı əsasən 3 sülalə, Aranilər, Arşakilər, sonrakı dövrdə isə Mihranilər sülaləsi idarə etmişdir. Aranilər ilk sülalə olmuşdu. Arşakilər sülaləsi Albaniyanın deməli o dövrdə Parfi əsilli sülalə idarə etmişdi. Mihranilər sülaləsi isə Albaniyanı idarə edən sonuncu sülalə olmuşdu. Bir də buna qədər, yəni bu aralıqda Albaniyada siyasi hakimiyyətin ləğv olunub, Sasani hakimiyyəti, Sasani mərzbanları tərəfindən idarə olunduğu dövr olmuşdu ki, biz buna canişinlik dövrü deyirik. Birinci canişinlik dövrü, deməli, 3-cü Vaçaqana qədər və 3-cü Vaçaqandan sonra yenə də Albaniyada siyasi hakimiyyətin ləğv olunması növbəti canişinlik dövrü. Bu da 510-cu ildən 629-cu ilə qədər ki, dövrü əhatə eləyir ki, 629-cu ildən artıq Albaniyada yeni sülalə, Mehranilər sülaləsi hakimiyyətə gəldi. Yəni bu sülalələrin əslində qalsa hakimiyyəti idarə eləməsi, hakimiyyətdə olması həm də bu dövlətin siyasi varlığını davam elətdirməsi ilə bağlı idi. Məsələn, biz Arşakilərə nəzər salsaq, görərik ki, onlar Sasanilərlə bir mübarizədə öz hakimiyyətlərini qorumağa çalışırdılar. Amma bu mübarizədə Sasanilər öz hakimiyyətlərini möhkəmləndirmək üçün çar hakimiyyətini ləğv edib, sizin dediyiniz kimi canişinlik dövrü yaratdılar. Bax, indi bu tarixi hadisələrə biz nəzər salsaq, bu Mehranilərin artıq tarix səhnəsinə qədəm qoyması və siyasi hakimiyyətə iddiasını irəli sürməsi prosesi tarixi qaynaqlarda necə əks olunub? Bizim bu dövr haqqında ən çox, ən geniş məlumatımız Musa Kalankatlının Alban tarixi əsərindədir və bu əsər həm də ona görə əhəmiyyətlidir ki, yerli Alban mənbəsidir. Yəni, biz bunu əcnəbi qaynaqlardan axtarmırıq. Yerli bir Albanın dilindən öz ölkəsi, öz yerli sülaləsi haqqında olan məlumatlar da ona görə əhəmiyyətlidir. Mən hətta deyərim ki, çox böyük bir vətənpərvər bir insan olduğuna görə tarixin hər səhifəsindən çox belə o yüksələn xəttlə inkişaf elədiyi dövrdə əzəmətindən bəhs etdiyi halda ölkə, dövlət çətinliklə üzləşəndə onu da çox belə ağır təəssüratla yazır. Ona görə də hər birimizin dəfələrlə o kitabı oxumamıza çox böyük ehtiyac vardır. Bəli, çox doğru qeyd elədiniz ki, məsələn, orada onun Cavanşir haqqında yazdıqlarını bir dövlət xadimi kimi, bir vətən oğlu kimi, bir Alban kimi onun haqqında yazdıqlarını oxuyanda həqiqətən, yəni çox örnək yazılardı və sonda da onun ölümün haqqında olan Dəvdəyin məşhur şeirinin verilməsi. Ağısının verilməsi, onun nə qədər təəssübkeş olmasını, bir dövlət xadimi kimi Cavanşir nə qədər yüksətməsini biz bu əsərdə görürük. Və bu əsərdə Mehranilər sülaləsinin hakimiyyətə gəlməsi təfərrüatları ilə qeyd olunubdur. Yəni, Mehranilər elə bir dövrdə hakimiyyətə gəldilər ki, Albaniya ərazisində. Albaniya bir üçbucaqda qalmışdı. Sasani, şimalda Xəzər təhlükəsi var idi və qərb istiqamətində də Bizans təhlükəsi var idi. Və belə bir siyasi vəziyyətdə Mehranilər sülaləsi hakimiyyətə gəldi. Mehranilər sülaləsi Sasanilərə qarşı baş qaldıran daxili mübarizədə
üsyanda iştirak etdiyinə görə təqib olunan bir şəxs idi Mehran və o Mehran Şimali Azərbaycan ərazisinə keçmişdi. Şimali Azərbaycan ərazisini o keçdikdə 2-ci Xosrov və onun tərəfdarları düşünürlər ki, o şimala qalxar, oradan Xəzərlərə birləşər. Çünki burada etnik məsələlər var idi, etnik yaxınlıq var idi. Ona görə də onlar qorxuya düşdükləri üçün ona deyirlər ki, hardasansa orada dayan və nə qədər istəyirsənsə torpaq özünə götür, oraların hakimi sənsən. 6-cı əsrin sonlarında İranda saray çevrilişində iştirak edən Mihranilər, Sasani hökmdarı Xosrov II. Pərviz'in qəzəbindən xilas olmaq üçün xeyli tərəfdarı və qohumları ilə birlikdə İrandan qaçırlar. Akademik Bartholdun fikrincə, Almanya'da yenidən Albanların milli, lakin Fars mənşəli sülaləsi bərpa olunur. Mihranilər 630-cu ildən Albaniyada tam hüquqi hakim kimi fəaliyyət göstərməyə başlayırlar. Lakin Alban əhalisi bu hakimiyyəti qəbul etmək istəmir və tez-tez üsyanlar təşkil edirlər. Son dövrdə Azərbaycan tarixində mən deyərdim ki, çox doğru, yəni indiyə qədər əslində qalsa diqqətdən kənarda qalmış bir konseptual məsələ öz əksini tapır. Biz Azərbaycan dövlətinə, Azərbaycan dövlətçiliyinə vahid Azərbaycan dövləti və Azərbaycan dövlətçiliyi kimi baxırıq. Amma ayrı-ayrı dövrlərdə sülalələr hakimiyyətə gəlir, gedir. Bunlar dəyişməsidir və dünya tarixində də belə var. Məsələn, biz İngiltərə tarixinə baxsaq, orada ayrı-ayrı sülalələr və yaxud da hətta Rusiya tarixinin özünə baxsaq, burada da müxtəlif sülalələr. Azərbaycanda da, yəni biz Azərbaycan dövlətindən danışırıq. Bu dövlətin idarə sistemində, indi məsələn, tutaq ki, Albaniyada Aranilər, Aranşahlar var idi, Arşakilər var idi, indi Mehranilər gəlir, sonra Sacilər dövlətində Sacilər sülaləsi, Salarilər, amma bunlar Azərbaycan dövlətini idarə edənlərdir. Əlbəttə. Biz indiyə qədər bunları ayrı dövlət şəklində ayırırıq, o da olurdu, amma indi biz buna vahid dövlət, Azərbaycan dövləti kimi baxıb, sülalələrin dəyişməsi kimi baxanda, onda bu tam məntiqi və konseptual şəkildən mən deyərdim ki, çox yeni bir baxış olur və Mehranilər sülaləsində hakimiyyətə gəlməsi Azərbaycan dövlətçiliyinin Albaniya dövləti timsalında davam etdirilməsi, möhkəmləndirilməsi məsələsi idi və bu da tamamilə qanunauyğun bir proses olaraq meydana gəlmişdi. İndi bu kim hakimiyyətə gəldi ilk dəfə və siyasi hakimiyyətini elan elədi və hansı o siyasi aktları, siyasi fəaliyyəti həyata keçirdi? Rəsmi kronikaya əsaslansaq, yəni Musa Kalankatlının qeydlərinə, yazdıqlarına əsaslansaq, Albaniyada Cavanşirə qədər 6-7 hökmdar olmuşdu, yəni Cavanşirin atasına qədər hətta. Birinci Cəsur Vardandan başlayır hakimiyyət və Cavanşirin atası, deməli Varaz Qriqora qədər hakimiyyət dəyişiklikləri olur. Yəni hər hökmdar bir neçə il hakimiyyətə qaldıqdan sonra devrilir və bu onu göstərir ki, hələ Cavanşirə qədər o qədər möhkəmlənmiş deyildi bu hakimiyyət. Deməli, Musa Kalankatlının verdiyi məlumata görə 628-ci ildə Katolikos Viro Sasanilərdə əsirlikdə olanda, hansı ki o dövrdə Sasanilər əleyhinə üsyan qalxmışdı və Albanlar da bu üsyanda iştirak eləmişdilər. Buna görə də Sasanilər Albaniya ərazisinə hücum eləmişdilər. Albanların bütün əsilzadələrini, zadəganlarını qırmışdılar və Katolikos Viro onu da özləri ilə əsir aparmışdılar. Və o əsirlikdə olarkən Katolikos Viro nail olur ki, Albaniya hökmdarı və Girdiman deməli, knyazı rütbəsinə Alban hökmdarlarına verilməsinə nail olur. Və biz bu rəqəmdən artıq burada rəsmi dövlətçiliyi biz bu rəqəmdən götürürük. 628-629-cu ildən götürürük. Və o dövrdə Cavanşirin atası Varaz Qriqor hakimiyyətdə idi və artıq rəsmi dövlətçiliyin əsasını biz həmən ildən götürürük. Və Albaniyada Sasani mərzbanlığına son qoyulmasının da rəsmi tarixini elə 629-cu il götürür. Yəni, buna qədər də Mihranilər sülaləsi bu ölkəni idarə eləyirdi, lakin müəyyən asıllıqla 629-cu ildən sonra isə artıq bunlar tam müstəqil oldular. İndi biz baxaq Cavanşirin hakimiyyətə gəlməsinə. Bizim Cavanşir doğrudan da Azərbaycan tarixinə biz nəzər salsaq, bizim qədim dövlətçilik tariximiz var və bu dövlətçilik tarixinin möhkəmləndirilməsində o dövlətə rəhbərlik edən şəxslərin çox böyük rolu var. Məsələn, biz tutaq ki, Manna dövlətimizə nəzər salsaq, tutaq orada İranzunun mütləq xatırlayırıq ki, yaramızdan əvvəl 8-ci əsrin ortalarında böyük bir Asuriya və Urartu arasında gedən mübarizədən istifadə edərək dövlətin
müstəqilliyini bərpa edə bilir və yaxud da Atropata baxsaq, Atropatiana dövlətini yaradır, hətta Strabon yazır ki, bu imkan vermədi ki, onun torpaqları Makedoniya İskəndərə tabi olsun. Bir sözlə, Azərbaycan dövlətçilik tarixi bu cür görkəmli şəxsiyyətlərlə zəngindir və belə bir tarixi şəraitdə çox görkəmli bir tarixi şəxsiyyət, hökumdar hakimiyyətə gəldi. Cavanşir öz qəhrəmanlığı, şücayəti ilə xalqımızın tarixində şərəfli bir səhifə yazıb. Qafqaz və Alban hökumdarı tarixi mənbələrə görə 637-680-ci illərdə yaşayıb. Mehranilər sülaləsindən olan Cavanşir hələ atasının sağlığında ölkənin idarə olunmasında yaxından iştirak edir, hərbi yürüş və döyüşlərdə xüsusi qəhrəmanlıq göstərir. Cavanşirin dövründə Almaniyada iqtisadiyyat xeyli inkişaf edir. O, saraya şairləri, memarları toplayır. Müdrik siyasət yeridərək qonşu ölkələrlə əminəmanlıq və sülh şəraitində yaşayır. İsmaili rayonunun Talistan kəndində bugünə kimi qalıqları mövcud olan Cavanşir qalası xüsusi memarlıq ənənələri ilə inşa edilərək şəhər tipində qurulmuşdur. Qalanın təqribən 7-ci əsrdə tikildiyi ehtimal edilir. Cavanşirin hakimiyyətə gəlməsi tarixinə biz nəzər salsaq, bildiyiniz kimi o bizim tarixşünaslıqda bəzən müxtəlif xronoloji rəqəmlər göstərilir, amma bizi rəqəmlərdən də daha çox onun siyasi fəaliyyəti maraqlandırır. Yəni bu Cavanşir hakimiyyətə başladığı dövrdə Albaniya dövlətində və Albaniya dövlətimizin yerləşdiyi regionda o siyasi palitra necə idi? Cavanşirin hakimiyyətə gələnə qədərki dövrü də çox maraqlıdır. Yəni, o atasının sağlığında artıq siyasi həyata atılmışdı. O dövrdəki siyasi vəziyyətə cənubdan bayaq da qeyd etdiyimiz kimi Sasani təhlükəsi, qərbdən Bizans təhlükəsi, şimaldan Xəzər təhlükəsi olduğu bir zamanda o siyasi həyata atıldı və o dövrdə o Sasani dövləti hələ güclü idi. Ona görə də onlar Sasani dövlətini özlərinə müttəfiq sayırdılar. Məhz bu səbəbdən də Cavanşir hələ hakimiyyətə gəlməmişdən qabaq sərkərdə kimi Sasanilərin iştirak etdikləri döyüşlərdə müttəfiq qismində çıxış eləyirdi. Məsələn, Sasanilərin ərəblərlə olan döyüşlərinin hər ikisində iştirak etmişdi. Mədain Ktesfon şəhərinin ərəblərin mühasirəsi zamanı iştirak etmişdi və ağır yaralar almışdı. Məsələn, ilk döyüşdə 637-ci ildə olan döyüşdə 3 yara almışdı və o döyüşün nəticələrinə görə Sasani hökmdarı onu qiymətləndirmiş, ona mirvarilərlə bəzədilmiş, kəmər bağışlamış, qılınc bağışlamış, başına hətta tac qoymuşdu və çox onu tərifləmişdi cəsarətinə görə, şücaətinə görə. Bundan sonra deməli Ktesfonun mühasirəsi zamanı da Musa Kalankatlı məlumat verir ki, o 6 aydan çox ərəbləri deməli Fəratı keçməsinə imkan vermir. Yəni bundan sonra isə sonuncu 642-ci ildə olan döyüşdə artıq görür ki, vəziyyət dəyişib və Sasanilər dövlət tənəzzülə doğru gedir. Ona görə də bu Sasanilərin bu məğlubiyyətindən sonra Cavanşir artıq qayıdır. Əvvəlcə Cənubi Azərbaycan ərazisində olur. Bundan sonra isə Şimali Azərbaycana keçir və 11 ağır yara almışdı Cavanşir. 7 il səfərdə olur, bu döyüşlərdə olur. Bundan sonra qayıdır və görür ki, Cənubdan qovulan döyüşlərdə məğlub olaraq geri çəkilən Sasanilər Şimali Azərbaycan ərazisinə keçiblər. Yəni, əslində asıl onlar xəyanətkarlıq eləyirlər. Yəni, öz Bəli. Keçmiş müttəfiqlərinə qarşı zərbə indirirlər. Halbuki bunların da arxasınca Ərəb xilafətinin qoşunları gəlirdi və Cavanşir də bunun qarşısını almaqla çox böyük bir igidlik göstərdi. Ümumiyyətlə, dövlət xadiminin ən görkəmli xüsusiyyətindən biri ondan ibarətdir ki, o siyasi situasiyanın necə dəyişməsini hiss etsin və ona uyğun da fəaliyyətini qursun və o artıq gənc və qüdrətli bir dövlət Ərəb xilafətinin meydana gəlməsi ilə regiondakı dəyişikliyi gördü və artıq öz siyasi xəttində dəyişikliklərə yol verdi. Amma bununla bərabər artıq Azərbaycan üçün bir təhlükədə vardı, Xəzər xaqanlığı. Bəs Xəzər xaqanlığı ilə münasibətləri necə tənzimlədi Cavanşir? Xəzər xaqanlığı ilə münasibətlər, Xəzərlərin bura yürüşləri ilə Cavanşirə qədər başlamışdı. Hələ 626-628-ci illərdə onların çox dağıdıcı yürüşləri olmuşdu və o zaman
zaman hələ Cavanşir hakimiyyətdə deyildi. O zaman Katolikos Viron məsələləri həll eləməyə çalışmışdı. Xəzər Xaqanı ilə görüşmüşdü və müvəqqəti sabitlik yaranmışdı. Amma burada Bizans amili də var idi. Məsələn, Bizans çətin vəziyyətə düşən kimi şimal tayfalarının köməyini arxalanırdı və vəziyyətdən istifadə edərək onları yürüşlərə, döyüşlərə cəlb eləyirdi. Və ona görə də elə bil ki, bu Xəzərlərin olan savaşları Albaniya ərazisində gedirdi. İstər Albanlarla bağlı olan məsələlər olsun, istər regiondakı digər xalqlarla bağlı olan məsələlər olsun, döyüş meydanı Albaniya ərazisi idi. Xüsusilə də demək, Albaniyanın yəni Şimali Azərbaycan torpaqları idi döyüş meydanı. Albaniyanın məhsuldar torpaqları daima işğalçılıq müharibələrinə səbəb olur. İran-Bizans müharibələri ölkənin iqtisadiyyatına xüsusilə ziyan vurur. Albaniyanın ayrı-ayrı əraziləri gah İran, gah da Bizans hakimiyyətinin əlinə keçirdi. 624-cü ildə Bizans ordusu Azərbaycan ərazisinin xeyli hissəsini və Naxçıvanı ələ keçirir. Həmin ildə İberiya Bizans hakimiyyətini qəbul edir. Qısa vaxtda qoşun toplayan İran hökmdarı Bizansı məğlub edib onu Azərbaycan ərazisindən çıxarır. Xəzərlilər də tez-tez Alban torpaqlarına hücum edir, xristiyan və bütpərəstləri əsir götürürlər. Demək olar ki, at üstündə yatan, yiyən Xəzərlilər çevik hərəkət eləyir, hərbi yürüşlərdə qələbə çalır. Bizim Azərbaycan tarixşünaslığında bu məsələyə çox diqqət verilməsinə böyük ehtiyac var. Çünki burada biz Sasani-Bizans müharibələri, sonralar isə Ərəb-Bizans müharibələri, Xəzərlər də Bizanslarla sizin dediyiniz ki, müttəfiq rolunda çıxış eləyirlər. Bu, Bizansların, məsələn, tutaq ki, Gürcüstan tarixinə biz nəzər salsaq, Gürcülər bu məsələləri tarixşünaslıqda daha dərindən araşdırıblar. Ümumiyyətlə, biz bu Bizansla münasibətlər tariximizi də çox diqqətlə araşdırmağımıza böyük bir ehtiyac var ki, o da Azərbaycan tarixinin bu dövrünə daha ətraflı şəkildə yanaşmağa bizə imkan verə bilər və artıq biz Cavanşirin siyasətində də bunu görürük. Yəni, Xəzər xaqanlığı ilə münasibətlər və xüsusilə də Sasanilər meydana çıxandan sonra ərəblərlə olan münasibətlərdir. Burada Cavanşir həqiqətən də çox böyük bir siyasətçi qismində çıxış eləyir. Bu münasibətləri də öz kursunu müəyyənləşdirməkdə, öz siyasi kursunu müəyyənləşdirməkdə. Məsələn, ərəblərdən gələn təhlükəni bilirdi, amma ərəblərə tabe olmağı üstün tutmurdu. Buna görə də o müttəfiq axtarırdı. Bu müttəfiq qismində ilk olaraq Bizansı görür və Bizans imperatoru ilə onun iki dəfə görüşü olur və Albaniyanın bu dövrü çox maraqlıdır, həqiqətən. Məsələn, Musa Kalankatlı bunu o qədər gözəl təsvir eləyib ki, onun Bizans imperatoru ilə görüşü, Cavanşirin orada qarşılanması, ikinci görüşlərində hətta onu qardaş kimi yola salınması, Bizans imperatorunun ona bütün şərqi tapşırması, məsələn, deyir ki, get və şərqdə hökmranlıq et, şərqdə şahlıq et, deyir. Və bütün bu münasibətlər çox maraqlıdır və Cavanşir Bizansı özünə müttəfiq görür, müttəfiq qismində görür və hələlik ərəb təhlükəsini sovuşmuş hiss eləyir. Və bu iki görüşün ikisində də Cavanşirin itirdiyi bir şey olmur. Məsələn, ona həm hökmranlıq titulları verilir, həm övladlarına hökmranlıq titulları Cavanşirin verilir. Cavanşirin belə bir statusa sahib olmasının, yəni əks tərəfdən belə şəkildə qəbul edilməsi həm də bu dövlətin özünün göstəricisi idi. Yəni, dövlətin siyasi, iqtisadi, hərbi cəhətdən mən qüdrəti var idi ki, Bizans kimi dövlət də ona belə münasibət bəsləyirdi. Hətta maraqlı orada bir fakt var ki, Musa Kalankatlı qeyd edir ki, onlar Cavanşirə bu cür ehtiramları görəndə qonşu dövlətlər paxıllıq elədilər. Bunu qeyd edir Musa Kalankatlı, yəni Qafqazda olan qonşu dövlətlər buna paxıllıqlarını hiss elətdirdilər. Yəni həqiqətən də onun bir dövlət xadimi kimi bu cür qarşılanması həm Albaniya tarixinin, həm Albaniya dövlətçiliyinin böyük bir uğuru idi. İndi keçək biz ərəblərlə münasibətə. Artıq təxminən biz Atropatın dövründəki bir situasiyanı görürük. Yəni, Atropat da əvvəlcə Əhəmənilərlə bir yerdə Makedon İskəndərə qarşı çıxış eləmişdi. Yəni, o təqib olunan insanlar cərgəsinə düşmüşdü, amma sonra vəziyyətin dəyişdiyini görərək bundan istifadə elədi və Makedon İskəndərlə faktik olaraq siyasi cəhətdən yaxınlaşdı və gələcəkdə də görkəmli bir dövlət xadimi oldu, dövlətin əsasını qoydu. Biz Cavanşirdə də bunu görürük.
döyüş ərazisində qalsa, o ərəb xilafətinin düşməni mövqeyində qalmışdı. Amma ərəblər də görürdü ki, bunun bölgədəki xidməti, bölgədəki rolu nədən ibarətdir. Ona görə belə bir insanla, belə bir hökumdarla yaxınlıq eləmək də onların siyasi kursuna uyğun idi. Bax, Cavanşir və ərəb xilafəti münasibətləri, bunlar hansı istiqamətdə inkişaf elədi? Cavanşir, deməli, Xəzər təhlükəsi hələ də varlığını qoruduğu üçün Xəzərlərlə əvvəlcə münasibətləri nizamlamalı idi və ona görə də Xəzərlərlə münasibətləri diplomatik nikahla yoluna qoyduqda, bəli, nikah diplomatiyası qoyduqdan sonra cəmi bir təhlükəsi qalmışdı, o da ərəb təhlükəsi idi və artıq Cavanşir gördü ki, bundan çıxış yolu yoxdur və bunlarla diplomatik münasibətlərlə bu məsələni tənzimləmək olar. Ona görə də mənbələrin verdiyi məlumata görə onun iki dəfə ərəb xəlifəsi ilə görüşləri olmuşdu və birinci görüşü 667-ci ildə olmuşdu ərəb xəlifəsi ilə görüşü və bu görüşdə onu çox təmtəraqla qarşılayırlar. Həm Cavanşir özü hədiyyələrlə gedir, həm onu hədiyyələrlə yola salırlar və ərəb xəlifəsi ilə görüşlərin Albaniya üçün çox böyük əhəmiyyəti oldu. Həm birinci görüşün, həm ikinci görüşün çox böyük əhəmiyyəti oldu. İkinci görüşdə hətta Cavanşiri bir dövlət xadimi kimi, bir diplomat kimi görüşə dəvət edirlər və Bizansla ərəblərin, ərəb-Bizans danışıqlarında onu vasitəçi kimi çağırırlar və bu görüşdən sonra Albaniyanın müstəqilliyi daha da artdı. Hətta Cavanşirə əvvəldən də onsuz da Albaniya ərazisini bütövlükdə idarə edirdi Girdiman hökmdarları, mehranələr, amma Sünük vilayətini ona birbaşa mülk olaraq bağışladılar. Eyni zamanda bu görüşdə Cavanşirə Atropatenanın idarəçiliyini də təklif edirlər, amma o bundan imtina edir və onun əvəzində Albaniya ərazisindən alınan illik vergilərin azaldılmasına nail olur və 3 dəfəyə qədər bu vergilər aşağı salınır. Bu özü də Cavanşirin uğuru idi və daxili siyasətdə nə qədər əhəmiyyət verdiyini göstərirdi ki, xalqın vəziyyətini daha əhəmiyyətli hesab eləyir bir ərazinin idarəçiliyindən və bu vergilər aşağı salınır. Yəni o dövrün də o siyasi həyatına nəzər salsaq görərək ki, müharibələr bunlar əhalinin vəziyyətini çox ağırlaşdırmışdı və digər tərəfdən Maysiyyə Kalankatqulu da qeyd eləyir, bu çətin hərbi əməliyyatlarla bərabər bir xəstəlik də yayılır. Yəni, bu da insanlara çox ağır illər, ağır şərait yaşadır. Ona görə də ölkə əhalisinin vəziyyətini yaxşılaşdırmaq üçün qayğıya böyük ehtiyac var idi. Və biz görürük ki, Cavanşirin həm öz ölkəsində, həm ətraf dövlətlər sırasında və beləliklə Cavanşirə qarşı bir siyasi müxalifət də deyə bilmərik, amma suyu qəsçilər bir dəstəsi yetişir. Bax, bunlar kimin mənafiyini müdafiə edirlər? Nə üçün bunlar belə bir ölkənin ağır vəziyyətində hakimiyyətin möhkəmləndirilməsinə, görkəmli şəxsiyyətin hakimiyyətdə olmasına təkan verilməsi, kömək edilməsi şəraitində belə bir ölkə üçün ən ağır bir yolu tutdular? Bu barədə mənbələrdə çox ağrılı, acılı məlumatlar var, belə deyək. Yəni, Cavanşirin o sui-qəsd hadisəsini, məsələn, Musey Kalankatlı çox ətraflı və ürək ağrısı ilə onları qələmə almışdır. Və burada müxtəlif fikirlər var bu barədə. Məsələn, bəziləri deyir ki, Bizans meyilləri onu qətlə yetirmişdi, bəziləri deyir ki, Sasani meyillər qətlə yetirmişdi. Yəni, onun qətlə yetirilməsinin kim tərəfindən olmasının o qədər də əhəmiyyəti yoxdur. Yəni, əsas olan odur ki, Cavanşir kimi qüdrətli bir sərkərdə, hansı ki, Albaniyanın varlığının qoruyub saxlamasını, müstəqilliyin qoruyub saxlamasının qarantı idi, məqsəd onu ortadan götürmək idi. Cavanşirin ölümünə Xəzərlər də reaksiya verirlər. Şimaldan Xəzərlər Cavanşirin ölümünü həm bəhanə eləyərək, həm onsuz da onların kürəkənləri idi. Bəli, qohum idilər. Xaqanın kürəkənləri. Qızı ilə evlənmişdi Xaqanın Cavanşir. Ona görə də onlar da yürüş eləyirlər onun qisasını almaq məqsədi ilə. Bir tərəfdən Xəzərlərin yürüşü olur, digər tərəfdən ərəblər tərəfdən olan baskılar, müdaxilələr hələ də davam edirdi və eyni zamanda burada xristiyanlıq amili də öz rolunu oynayır, yəni Bizans öz tərəfinə çəkmək istəyir.
ərəblər özlərinə sərf eləyən xristiyanlıq təriqətini burada saxlamaqda meyillidirlər və belə bir şəraitdə artıq Albaniyada deməli, siyasi hakimiyyətin sonu görünür. Həm vergilər artmışdı, Albaniya eyni zamanda həm Xəzərlərə vergi verirdi, həm Bizansa vergi verirdi, həm ərəblərə, yəni üç tərəfə vergi verirdi və cəmaatın vəziyyəti də pisləşmişdi. Eyni zamanda siyasi cəhətdən də zəifliyidi və bundan istifadə eləyən ərəblər də müxtəlif bəhanələri gətirərək bu əraziyə sonuncu deyək ki, ağır Albaniyaya sonuncu ağır zərbəni vururlar və 705-ci ildə Mehranilər sülaləsinin sonuncu nümayəndəsi olan Şiru, yəni əsir alırlar, onu aparırlar. Bundan sonra Albaniyada yerli hökmdar hakimiyyətinə son qoyulur və Albaniyanı artıq ərəb canişinləri idarə etməyə başlayırlar. Biz bugünkü verişimizdə Mehranilər sülaləsinin hakimiyyətə gəlməsi, onların siyasi hakimiyyətinin əsas istiqamətləri, xüsusilə də görkəmli hökmdar Cavanşirin istər daxili, istər xarici siyasət istiqamətində gördüyü böyük əzəmətli işlərdən və onun tariximizdəki və yeri və rolundan bəhs etdik. Siz bu dövrün tədqiqatçısınız. Biz deyək ki, Azərbaycan-Alban şunaslığının tədqiqatçılarından birisiniz. Bu barədə öz fikirlərinizi bizimlə bölüşdürdüyünüzə görə sizə öz təşəkkürümüzü bildiririk. Mən də hörmətli tamaşaçılarımıza çatdırmaq istəyirəm ki, bizim bugünkü verişimizin qonağı tarix üzrə fəlsəfə doktoru Ellada xanım Bəkirova idi. Sağ olun.